Uğuroğlu İslamlı 1 Aprel 1999 yılında Lerik rayonunun Çeşman kəndində anadan olmuşdur. 2011-ci ildən Sıraxanlı rayonu Dədə Qorqud qəsəbəsində yerləşən 315 nömrəli məktəbdə təhsilini davam etmişdir. Təhsil aldığı müddətdə hələ kiçik məktəb yaşlarından başlayaraq cido, taekwondo, güləş, qaydasız döyüş, üzgüçülük və bir sıra digər idman növləri ilə məşğul olmuşdur. Ruhit Uğuroğlu İslamlı 2016-cı ildə Naxçıvan Muxtar Respublikasının Naxçıvan Müəllimlər İnstitutunun təhsildə sosial-psixoloji xidmət ixtisasında təhsil almağa başlamışdır. Həmçinin 2-ci kursdan universitetdə Yeni Azərbaycan Partiyası Gənclər Təşkilatının sədri kimi fəaliyyətə başlamışdır. Gənclər Birliyinə də sədrlik etmişdir. Ruhit hələ universitet dövründə ikən öz yaşıdları arasında zəkası, səlis nitqi, sosial aktivliyi və ən əsası ilə vətənpərvərliyi ilə seçilmişdir. Bayrağı gətirir rəngləri şəhidlərimin qanına, canından alan bayrağı. Gətirin mənim istəqilliyimi, gətirin mənim azadlığımı. Bayrağ bizim üçün namus deməkdir. Bayrağ bizim üçün şərəf deməkdir. Bayrağ nədən qorxursam axı? Ölümdür də. Bir gün hamı dadacaq. Yaxamızdan yapışıb anamıza ağladacaq. Ölümdür də. Gələndə bir anamızdan, bir də sevdiyimiz qadından çıxıb gedəcəyik. 3-də 3, 7-də 7, 40-da da 40 nəfərin yadından çıxıb gedəcəyik. Bu yer kürəsi bizə də qalmayacaq. Öləcəyik. Cəmi bir dəfə anamız namaz üstündə olmayacaq. Öləcəyik.